Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bugün biz sizə Xırdalanda Kristal yaşayış kompleksində köhnə bazarın yanında yeni tikili 9 mərtəbəli binanın 3-cü mərtəbəsində orijinal 2 otaqlı 62 kvadrat bir mənzil təqdim edirik. Bura mənzilimizin giriş hissəsidir. Döşəmə bambuk paketi, bax belə deyək, burada şkaf mebel yığa bilərsiniz. Kristal şirkətinin öz təmiridir. Belə bir geniş koridor hissəsi bırakılıb. Belə bir koridoru var. Köhnə bazarın yanında yerleşir. Kristal Abşeronda. Bina tam yaşayışlı bir binadır. Qaz, su, işıq daimidir. 24 saat mühafizə xidməti. Yeraltı qarajı mövcuddur. Kompleks Xırdalanın tam mərkəzində yerleşir. Burada girişdən sol tərəfdə mənzilimizin yataq otağı yerleşir. Kristalın ən yaxşı, ən gözəl binaların birindədir. Birbaşa parka baxır, Kristalın parkına. Burada Kristal Abşeronun parkıdır. Yəni qarşısı açıqlıqdır, heç bir bina yoxdur. Burada belə bir geniş yataq otağı var. Ölçülər çox genişdir. Burada mənzilimizin zalı yerləşir, belə bir qonaq otağı var, döşəmə gördüyünüz gibi bambuk parketdir. Kristalın öz təmiridir, şirkətin təmiridir. Səliqəli bir mənzildir, istilik sistemi də kombidir. Orijinal 2 otaqlı bir mənzildir. Burada mənzilimizin sanitar qovşağı yerləşir, bütün aksesuarlar quraşdırılıb hazırdır. Kompleksin tərkibində bir çox yaşayış obyektləri var. Məktəbə, bazara, parka yaxındır. Burada isə mənzilimizin mətbəxi yerləşir. Belə bir mətbəxi var. Nəzərinizə çatdıraq ki, bu günləri Kristal Abşeronda tikilməkdə olan binada mənzilin kvadratı 1200 manatdan təklif olunur. Belə bir mətbəx mebeli var. Mətbəxdən də balkona keçiş var. Burada isə balkonu yerləşir. Burada kombisidir. Burada isə Kristalın parkıdır. Bax, belə bir parkıdır. Mənzilimizin qiyməti 73 min manat satışa çıxıb. 73 min manatdır. Real alıcıya cüzi bir indirim nəzərə tutulub. Nəqd satılır, kreditlə satılmır. Xahiş edirik, kreditdə müraciət etməyin. Nəqd satılır, sənəd qupçadır, qiymət 73 min manat. Daha ətraflı məlumat əldə etmək üçün. Buyurub zəng eləyə bilərsiniz, sizin də satışa çıxmış mümkünüz varsa, bizə müraciət eləyə bilərsiniz. Hər qiymətə mənzillər təklif eləyə bilərik. Bugünə bu qədər, sağ olun.